Artıq üçüncü gündür Ukrayna ordusunun işğal altında olan ərazilərini azad etmək üçün əks hücuma keçməsi ilə bağlı ard-arda xəbərlər gəlir. Baku TV-nin Şərqi Avropa Bürosunun Ukrayna Silahlı Qüvvələrindən əldə etdiyi məlumata görə isə əks hücum əməliyyatları və azad edilmiş ərazilər Donetsk və Zaporojye vilayətləri istiqamətindədir. Qüvvələrimiz Donetsk vilayətinin Staroji və kəndini azad edib. Ordumuz müvəffəqiyyətlə hücuma keçir və biz irəliyirik. Müdafiə qüvvələri düşmənə güclü zərbələr indirir. Onun müdafiə qabiliyyətini darmadağın edir. Beləliklə, Zaporojye və Donetsk vilayətləri istiqamətində müdafiə qüvvələrinin raket qoşunları və artilleriya bölməsi gün ərzində komanda məntəqələrinin və bir sursat ambarının məhv edilməsi arasında 1432 atəş tapşırığı həyata keçirib. Düşmənə məxsus 24 silah və hərbi texnika məhv edilib. Ötən sutka ərzində düşmənin ölən və yaralılarının sayı 387 nəfər olub ki, onlardan 28 nəfəri əsir düşüb. Ölkənin cənubunda müdafiə qüvvələrimizin hücumu nəticəsində Niskuçnaya, Starojeva, Blagodatni, Makarovka, Novodarovka qəsəbələri azad edilib. Hazırda ağır döyüşlər davam edir. На данный момент украинские силы обороны Hazırda Ukrayna ordusu lokal hücum əməliyyatları aparır. Əsasən bu, Zaporojye vilayəti istiqamətində gedir. Azad edilmiş ərazilər var. Ukrayna silahlı qüvvələrinə təşəkkür edirik ki, onlar düşmənin müdafiə xəttini çox ustalıqla yarırlar və azad edilmiş ərazilərdə yerli sakinlərin təhlükəsizliyini təmin edirlər. Ordumuz düşmənə o yerdə zərbə vurub qovur ki, oraları onlar aylardır işğal etmişdilər. Amma düşünürəm ki, bunu hələ geniş miqyaslı əks hücum adlandırmaq olmaz. Bu hələ hazırlıqdır. Cəbhədəki vəziyyət əlverişli olan kimi Ukrayna ordusu dərhal geniş miqyaslı əks hücuma keçəcək. Bu vaxt elə də uzaqda deyil. Bu bir neçə istiqamətdə olacaq. Bura Rusiyanın işğalı altında olan Kırım ilə düşmənin əlaqəsini kəsmək də daxildir. Bu əməliyyatlar nə vaxt və hansı ayda olacaq, bütün bunlar hərbi sirr kimi saxlanılır. Hazırda düşmənin 75 yükü məhz Kırım vasitəsilə keçirilir. Kırım körpüsü vasitəsilə çıxarılır. Qeyd edək ki, Ukrayna prezidenti Volodimir Zelenski xalqa müraciət edərək, hazırda Ukrayna ordusunun əraziləri azad etmək üçün yeni hücuma başladığını bildirib.